Qax rayonunda Qaşqaçay çayının daşması nəticəsində Armudlu kəndini digər yaşayış massivləri ilə birləşdirən su ötürücü borular su altında qalıb və kəndlə əlaqə kəsilib. Çay hövzəsinin 150 metrlik hissəsində dağıntılar yaranıb. Mövsümlə əlaqədar yaz yağışları bir neçə gündür kəndimizdə davam edirdi. Dünən akşam 6-dan başlayan leysan yağışları 8-ə qədər yağdı. Sonra Armudlu ilə Qaşqaçay kəndini birləşdirən çayda daşqın əmələ gəldi. Gecə saatlarında köprünü də su apardı. Yüzə yaxın sakin olan Armudlu kəndi çay hövzəsindən 100 metr yüksəklikdə yerləşdiyindən çayda su artması evlərə ziyan vurmayıb. Malqara arasında da təlafat yoxdur. Qax 13 saylı yol istismar idarəsi texnikalardan istifadə etməklə selin qarşısını alıb. Kəndin rayon mərkəzi ilə əlaqəsi də bərpa edilib. Səhər saatlarından tərəfimizdən görülən tədbirlərin nəticəsində su boruları yerindən qazılaraq çıxarılmış və yenidən bərpa etmək üçün bərpa işlərinə başlanılmışdır. Qaşqaçaydan demək olar ki, hər il sel keçib eyni vəziyyət yarandığından bu ilin investisiya proqramına 12 kilometrlik kənd yolunun əsaslı təmiri nəzərdə tutulur. Eləcə də çay üzərində 2 aşırımlı yeni körpü tikiləcək. Artıq layihə simeta işləri görülüb, il sonuna da körpünün istifadəyə verilməsi planlaşdırılır. Nigar Davudova, Vüqar Mirzəyev, Səkinə Hacıyeva, ASTV Xəbər.